Mübariz Qurbanoğlunun İstanbul'daki evinin üzerine ilanı öldüren bir qartal təsviri vurulub. Özündən soruşanda ki, bunun mənası nədir, cavab verdi ki, həqiqət yalanı hər zaman məhv edir. Həqiqət həmişə qalib gəlir. O, bu prinsiplə silahlanaraq dənizlərin, okeanların qapısını açdı. Və sular da onu qəbul etdi. Çünki Mübariz Qurbanoğlu da su kimidir. Çirkabı, haramı götürmür. Beləcə, o dənizciliyə aparan yola qədəm qoydu. Və bu yol İstanbul'dan başladı. Ya, mən Türkiyəyə bir görevlə olaraq gəldim. Başıma qoymuşdum ki, mən bu il bir gün bu şəhərdə yaşayacağım. Çünki dənizçiliyin mərkəzi buradır. Ağdəniz, Qaradənizin mərkəzi buradır. İstanbul'un tarixi dünyada ən ünlü tarixlərdən biridir. Bir gün mənə Rim'in tarixini anladanda insanlar, mən düşünürəm ki, eski Konstantinopol, indiki İstanbul'un tarixi onların hamısından daha varlı, daha zəngindir. Sovetlər Birliyinin dağıldığı, dəmir pərdənin aradan götürüldüyü dövr idi. 1990-cı illərin əvvəllərində cereyan edən bu proseslər çox böyük imkanlar yaradırdı. Bütün bunlar bir çox alternativlər üzə çıxardı və gəmiçilik sektorunda şansını sınamaq üçün fürsətlər əmələ gəldi. Vəziyyəti hər tərəfli təhlil edib, düzgün qərarlar verən bacarıqlı insanlar yeni dünyanın qaydalarını öz xeyirlərini çevirdilər. 90-cı illərin ortalarında İstanbul'da iki gənc, Mübariz Vənsimov və Mehmet Suad Dinçelek bütün riskləri göz önünə alaraq işə başladılar. İyi paralar kazandık, gemiler aldık. İlk gemimiz Baltıs geldi ve hiç unutmam. Mübariz Bey böyle çok haşarıydı, öyle söyleyeyim. Ya, elde tutamazdınız, böyle çok şakacıydı, çok sevilen bir insandı. Sonra ayrıldık. Sonra Lena Line deyilen bir şirket kuruldu. Novorossiysk şehrinde, Rusya'nın Novorossiysk şehrinde. Orada ortaklığım oldu. O ortaklıktan 98'de ayrıldım. Ancak artık Türkiye'de şirketim vardı. Agent 34 olarak bir şirkete ortağıydım. Suat Dinçelek'le iş görürdüm. 93'ten artık. Sonra bir de Semet Diş Ticaret vardı. Yani çeşitli çeşitli şirketlerim Türkiye'de vardı. 98'de Lenline'le yollarımı ayırdım. Benim hisseme düşen gemileri alıp Türkiye'ye getirip Palmali'ni kurmuş oldum. İller ötecek ve Palmali öz donanmasında yüzlerle gemini birleştiren nəhəng bir şirkətə, Palmali adını daşıyan bir gəmiyə çevriləcək. Onu kapitan Mübariz Qurbanoğlu idarə edir. O, həqiqətən kapitandır. Əməllərində, düşüncələrində, həyata baxışında. O, yalnız okeanların, dənizlərin ləpələrini yaran gəmilərin deyil, o, həm də qəlblərin kapitandır. Qəlbləri fəth edən kapitandır. Lakin bu ada layiq olmaq, onu qazanmaqdan qat-qat çətin idi və Mübariz Mənsimov bunun da öhdəsindən gəldi. Əslində dənizçilik dünyasında 25 yaşında şirkət çox yoxdur. Dənizçi şirkətlər çox uzun sürmür. Yəni tez-tez əl dəyişir, tez-tez çeşitli səbəblərdən bağlanır. 25 illik bir dənizçi şirkəti keçmişi olan, tarixi olan bir şirket demektir dənizçiliyi de. Saygı duyan şirketlerden biri demektir. Palmali dünyada ilk 5'e girebildi zamanında. İstanbul'un merkezinde yerleşen Palmali Holding şirketinin baş ofisine daxil olarken insanı karşılayan ilk mekan Palmali'nin 30 illik tarixini özünde cemleştiren muzeydi. Şirketin her bir uğurunu medallarda, fotolarda, ödüllerde yaşanan bu divarlar Azerbaycan, Heydər Əliyev, Zərifə Əliyeva, Qobustan, Bəxtiyar Vahabzadə və digər gəmlərin dəniz sularına bırakılmasıyla bağlı xatirələri yaşadır. Bu xatirələrin hər birində Mübariz Mənsimovun izi, əziyyəti var. Amma həyat təkcə ağ zolaqlardan ibarət deyil. Qara zolağın hardan başlayacağını, harda bitəcəyini isə heç kim deyə bilmir.
herkes onu hayatının çok güzel olduğunu, kolay olduğunu düşünür. Hayat oldukça zordur çünkü sorumlulukları çoğdur. Başarılı bir iş adamıdır. Biz Türkiye'de bir atasözümüz vardır. Meyve veren ağaç taşlanır denir. Onu da taşlayan, ona olmadık zorluklar üreten birçok kişi oldu, birçok kurum oldu. Mübariz Bensimov hiçbir çetinliğin karşısında geri çekilmedi. Çünkü o kapitandı. Kapitan ise çetinliklerin en tehlikelisi olan fırtınaları ramidir. Ona göre hansısa süni maniyeler onu ne ruhdansala ne de fikrinden daşındırabilirdi. Hede korku gelmek üsulu da netice vermedi. Çünkü ben hayatta korkudan insan anasından daha doğmadı. Ben korktuğum tek bir şey var, o da Allah. Ondan başka hiç kimden korkmam. Saygı duyarım, hürmet saklarım. Ancak etten, kemikten, sümüden olan hiç kimden korkmadım, korkmamdır. Mübariz Mensimov'u ölümle de korkutabilmediler. Yegane yol böhtan atmak idi. 2020 yıl Mart'ın 15'inde Mübariz Kurbanoğlu sahte ittihamlarla hapsedildi. Haber saytları, informasiya portalları, agentlikler, bütün kitlevi informasiya vasiteleri yazırdı. Mübariz Mensimov'un Türkiye'de saxlanıldığı təsdiqlənib. Bu barədə iş adamının köməkçisi Fidan Quliyeva deyib. Onun sözlərinə görə Mübariz Mensimov'un ofisində axtarış aparılır. O gün dünyam yıxıldı. Mən o günü hər zaman yaddaşıma silmək istəmişəm. Çünki bir xəstə ataya, bir anaya insan necə yalan deyər. Yuxarı çıxdım, anam dedi, nə olub? Dedim, mama, Mübariz apar topar Amerikaya gedib. Amma bizlə sağollaşmayıb. Mübariz hər gün şirkətə gedəndə evə girər, anamdan halallıq alar, sağollaşıb gedərdi. Mübariz ola bilməz, Amerikaya gedir, mənə xəbər verir. Dedim, mama, elədir. Bir uğursuzluq başımıza gəldi. Fethullah Gülen deyilən bir teröristçi bizi etdilər. Mən Fethullah deyilən köpəyin heç bir zaman adamı olmadım, olmamdı. Üstümüzə bir yalan böhtan atmağa qalxdılar, yapışmadı. Çok yakın olan arkadaşlar, kendine arka dayak bilen arkadaşları yanlış yola girdiler. Neden de ben bilemem yani. Çok mesela ben bir çocukluktan tanıdığım, çok yakın dost olduğum, bildiğim bir adam mesela bakıyordum. O adamlar benden daha çok yakınlar ona. Daha çok yakınlık gösteriyordular. Ama baktık ki zor durum, zor günlerde hemen kaçtılar yani. Bir böhtandı, yalan idi. Maalesef bunu yapanlar da benim çalışanlarım, hainet eden bana insanlardı. Bunların başında uşaqlıq dostum başta olmağından en çok bana o pis təsir etdi. Çünkü bugün hayatta neye sahibdirsə, mənim sahibimdə sahibdir. Nankörları əzm edəmirəm. İnsanlar nankör olmaması lazımdır. Birinə yaxşılıq eləyəndə, onunla qarşılıq olan nankörlük alanda o mənə pis təsir edir. Mənim evimdə Mübariz mənə deyirdi ki, bacı dadlı xörəklə Ramazanda iftar sofrasına getirəcəm adamları. 20-30 kişi bura yığırdı. Mən onlara yemək zat hazırlayırdım, deyirdim yiyin. Mübariz ayaqlarına fikir verirdi. Cırıq, yırtıq corablarına qədər Mübariz çıxarıb marka corab geydirirdi. Geyimlərinə qədər təzəliyirdi. O insana balta vurma nə qədər şərəf idi. Nə qədər kişilikdən olan bir şey idi. Bütün xəyanətlərə, namərdliklərə baxmayaraq, Mübariz Mensimovun ətrafında dostların sayı azalmadı, əksinə daha da artdı. Ziyalılar, tələbələr, iş adamları, sadə insanlar dərhal hərəkəti keçdilər. İnsanlarda Mübariz bəyə qarşı olan reaksiya nə idi? Mübariz bəy həbsdən öncə zaten sevilirdi. Amma Mübariz bəy həbs olunandan sonra bu
bu daha da coşmaya başladı. Çünkü ben o zaman Azerbaycanlılarda vəhdəti gördüm ve bu çok ürək açıcıydı. Bunu etməliydim ve bunu etdim. Eğer yenə də olsa, yenə də mən Mübariz bəyin yəni tərəfini saxlayaram. Yəni nə barədə tərəfini saxlayaram? Yəni o tutulmalı oğul deyildi. Ona görə mən belə bir deməli müraciəti etməyi özümə borc bildim və heç də peşman deyiləm. Mən də Mübariz bəyin haqq yolunda olduğunu görürdüm axı. Yəni yetərincə yaşım var, baxırdım, izləyirdim ki, insanın nə boyda ürəyi var. Bunu sadəcə olaraq paxıl olmayıb, xeyirxah olub görmək lazımdır. Və mən belə bir qənaətə gəldim ki, mən hələ az müdafiə eləmişəm Mübariz bəyi. Mən daha da çox müdafiə eləməli idim və müdafiə eləyəcəm. Nə qədər ki, həyatda varam. Mübariz Mənsimova qarşı elan edilmiş saxta ittihamlar əsasında keçirilən məhkəmə proseslərində çəkilişlər aparmağa icazə vermədilər. Lakin hakimdən tutmuş zalda ən sonuncu cərgədə əyləşən iştirakçıya qədər Mənsimova qarşı ifadə verən köhnə iş yoldaşları və dostlarının utandıqlarından özlərinə və gözlərinə yer tapa bilmədiklərini görürdü. Saxta ittihamlar Mənsimovun iti, çürümüş mənəviyyatları darmadağın edən baxışlarına dəyərək çilik-çilik olurdu. Qurbanoğlu yalnız bir sözü təkrar edirdi. Türk ədalətinin gücünə inanıram. Təqvim 27 sentyabr 2020-ci ili göstərirdi. Silivri həbsxanasında 196-cı gün idi. Türkiyənin qardaşı Azərbaycan vətən savaşına başlayırdı. Biz haqq yolundayıq. Bizim işimiz haqq işidir və biz zəfər çalacağıq. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Başda Azərbaycanın prezidenti İlham Əliyev olmaqla, ali komandan olmaqla bütün əskərlər, şəhidlərimiz, qazilərimiz, vətəndaşlarımız, cəbhəyə hər kəs necə Azərbaycan xalqı olaraq tək yumruq olduq, bu şey aldıq, bütün dünyaya göstərdik ki, biz Azərbaycanlılar nə qədər qonaqpərvəriksə, lazım olanda o qədər də əskərik. Əgər tutuqlu olmasaydım, sevə-sevə gedib, həb arzum vardı o torpaqlar üçün gedib savaşmaq, savaşardım. Vətən müharibəsi bütün şəxsi ağrı acıları, koronavirusa yoluxmaq, hətta həbsxanada sui-qəsdə məruz qalma təhlükələrini unutturdu. Vətənini, xalqını və dövlətini bütün varlığı ilə sevən bir Azərbaycanlı kimi onun da diqqəti Qarabağa yönəlmişdi. Mən otağıma bir xəritə asmışdım. Advokatlarımdan bir xəritə istəmişdim, gətirmişdilər. Nokta nöqtə nərələri alırdı, advokatlar gəlib hər gün mənə bilgi verirdilər. Bura alındı, buraya alındı. Təbii ki, sevincimin həddi, bucağı yox idi. Mübarizə heç bir qüvvə tuta bilməzdi, heç bir yasaq tuta bilməzdi. Mübariz öz geyimini geyinib o cəhbədə önündə gedərdi. Hər şəhidimiz öldüyündə, hər şəhidimiz getdiyində mübariz içəridə bitdi. Onlarla bərabər mübariz də getdi o gün. Özü həbsdə idi, amma bütün imkanları ilə, gücü ilə düşmənə qarşı döyüşən əskərlərin və zabitlərin yanındaydı. Mübariz Mənsimov fondu Bakıda və rayonlarda qan vermə aksiyaları keçirir. Təşkil etdiyi böyük yardım karvanları cəbhəyə göndərilir və birbaşa ünvana, igid oğullarımıza bütün lazımi təminat çatdırılırdı. Kimki bilirdi ki, biz Mübariz Mənsimov adından bunu gətirmişdik, sanki hər kəsin bu məsələdə bir faydası dəysin deyənə bir addımlar atılırdı. Yəni biz öz maşınımıza gedirdik. Maşınımızın üstündə bizim generalımız Polad Həşimovun şəkli idi. Bir də Mübariz Mənsimovun şəkli və Mübariz İbrahimovun. Bu şəkilləri mən böyütmüşdüm, maşınımın arxa şüşələrinə vurmuşdum. Və biz o Mübariz Mənsimov elə bir ki, adından biz əskərlərimizə, qardaşlarımıza ərzaq aparırdıq. Özüm indi də fikirləşirəm, mən bunları niyə etdim? Amma bildiyim bir tək bir şey var.
İnsan vətən sevdalısı, vətənini sevən, millətini sevən, ölkəsini sevən, fərqi yoxdur cənubdandır. Bütün Azərbaycan onun vətəni idi. Həmçün Azərbaycanın cənubu da, şərqi də, mərkəzi də hamısı aynıdır. Ləzgisi də, tatı da, Azərbaycanlısı da, talışı da. Yəni, həmçün tək türk xalqıdır bunlar. Bunları mən bölmürəm bölgələrə və ya... O hər zaman prezidentimizin yanında oldu, o hər zaman xalqının yanında oldu. İçəridə olmağına baxmayaraq, biz onu eləmək istədik ki, ən azından Mübariz bəyin edə biləcəklərinin 1%-ni ən azından həyata keçirək. Bircə faizini əgər etmişiksə, nə mutlu bizlərə. Şəhid ailələrini unutmayın, onlara baş çəkin, deyirdi Mübariz Məncimov. Polad Həşimovun və yüzlərlə digər şəhidlərin evlərində Mübariz Məncimovun adından stendlər quraşdırıldı. Və bütün bunlar yalnız bir məqsədə xidmət edirdi. Azərbaycanın qələbəsi üçün. O türmədə ola ola bu istendi burada qurdurursa, mən dedim, Allahdan arzu eləyirəm ki, Mübarizin yolu açılsın, Mübariz oradan tez çıxsın. Elə bil Allah onu mən beynimə gətirdi, saldı ki, mən Mübariz tanımıram, Mübariz, mən başqa rayon, Mübariz başqa rayon. Dedim, Allah qoysa Mübariz oradan çıxan kimi, mən Polad Həşimovun anası Mübarizin yolunda bir qurban kəsəcəm. Tək ki, oğlan oradan çıxsın. Elə bir oldu. Və Allah o günü qismət elədi, bizə Mübariz oradan çıxdı. Mən dediyim sözümün üstündə də durdum. Cənab Ali Başkomanda, sizin rəhbəriniz altında Şuşa şəhəri işğaldan azad edildi. Yaşasın Cənab Ali Başkomanda, eşq olsun Azərbaycan xalqına, Qarabağ Azərbaycandır. Əziz Şuşa, sən azadsan. Əziz Şuşa, biz qayıtmışıq. Əziz Şuşa, biz səni dirçəldəcəyik. Şuşa bizimdir. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır. Birlik Azərbaycana böyük zəfər qazandırdı və bu qələbədə minlərlə müzəffər əskərin yediyi çörəyin dənələri, geyindikləri corabların istiliyi, şəhid ailələrinin aldığı dəstək qədər Mübariz Məncimovun payı var. Bu, Mübariz sevərləri, vəkilləri, hətta körpə uşaqları belə birləşdirən həmin vəhdətdir ki, 355 günlük əsassız saxta həbsə də son qoydu. Bugün Mübariz bəyin son mahkəməsi, karar mahkəməsidir və aldığımız haberlərə görə bugün inşallah Mübariz bəyi təhliyə olacaq, azad olacaq. Həyatımda mən kəlməsini çıxardığımdan sonra özümü görməyə başladım. O, mənə bu mübarizə öyrətdi. Biz olduq. Biz olduq və o biz Mübariz bəyi çıxartdı. Mənim üçün böyük bir təkamül prosesi idi. Mən sabir olaraq çox xoşbəxtəm bu prosesin içində olmağımdan və onun Allah təkəbbürə yazması qurucularından olmağından bunu biz bacardıq. Bu həllə bir vicdan məsələsi idi. Hər kəsin bir vicdan borcu idi biz bunu işıq görmək üçün. Mübariz bəyin azad olunub olunmamağı özü böyük bir sual işarəsi altında idi. Çox adamlar onun nəticənin nə olduğunu bilmirdi. Burada onu müdafiə edən yoldaşlar ki vardı, kimlər ki mücadilə qatılmışdı. Onlar o məsələnin sonu və yaxud da ki nəticəsindən asılı olmayaraq bir mübarizə aparırdılar. Bu həqiqətən ürəkdən belə qəlbən olan bir mübarizə metodu idi. Mübariz Bey'i bize tekrardan geri versinler. Biz Türk adaletine inanıyoruz. Biz bir millet, iki devletiz. Türkiye, Azerbaycan. Yani biz Mübariz'in gariban babası olduğunu biliyoruz. Amma martın 5-də mübariz çıxan günü biz evə gələndə bütün bacılar sarıldıq anamıza, atamıza. Gözünü aydın, ay atam, ay anam, oğlunuz azad olundu.
o zaman onlara çatdı doğrudan. Sanki o gün o yürümeyen babam bir yer tapmadı. Hep isyan etti. Bu koltuğa koyun, o koltuğa beni koyun. Oğlum gelir, koltuğa alın beni, koltuğa koyun beni. Baba o gün 5 dakika rahat kalmadı. Ta ki Mübariz evi ayağı koydu. Özü durdu dik. Sarıldı oğlum boynuna. Sanki o da Allah'ın bir lütfü. Ve budu. Kapitan yeniden iş başında. Yeniden sükanın arkasında. Hepinize tek tek minnettarım. Allah hepinizden razı olsun. Şimdi yeni bir sayfa açılır, öyle görün. Durmak yok, yola devam. Eteğimizdeki taşları, toprakları atıyoruz. Geriye bakmıyoruz. Bunu yapsaydık bu olacaktı, bunu yapsaydık o olacaktı. Yok. İleri gidiyoruz. Eski günlerden daha iyi günler bizi bekliyor. Hep beraber el ele verip bu yolu geçeceğiz. İşbaşı yapalım hadi. Mübariz Mənsimovun azadlığı uğrunda mücadilə aparan insanlar tez-tez bir sualla üzləşirlər. Nəyə görə? Nəyə görə siz tanımadığınız insanın müdafiəsinə qalxdınız? Təmənna nə idi? Biz də çəkilişlər zamanı bu sualı verdik. Cavab belə oldu. Mübariz bəyin dostu olmaqdan böyük təmənna var mı? Dostluq həyatda heç bir sərvətlə ölçülməyəcək qədər ali dəyərdir. Budur təmənna. Ya bugünkü günümdə mən o imkanlarım var ki, mən özüm dolandıra bilirəm, yəni bütün problemlərimin ötəsindən gələ bilirəm. Yəni mən nəyin təmənnasını güdməliyəm? Və yaxud mənim kimi yoldaşlar, minlərlə insanlar, onlar nəyin təmənnasını güdməli? Və Mübariz Mənsimov özü bir təmənna deyil ki, ya özü bir varlıq deyil ki, yəni onun çöldə olmaq, onu tanımaq bir təmənna deyil ki, yəni özü böyük bir varlıqdır bizim üçün. İnsana bu cür qiymətin verilməsi üçün buna layiq əxlaqın sahibi olmaq şərtdir. Mübariz Qurbanoğlu heç vaxt ilk növbədə özünü düşünməyib. Onun üçün birinci sırada gəmiçilər, Palmali ailəsinin bütün üzvləri olub. Həyatda qazanmaq və ya qayb etmək önəmli deyil. Bunlar iş dünyasında olan şeylərdir. Yəni dalga kimi qalxışı var, düşüşü var. Bu elə qorxulu bir şey deyil. Başarılı bir insansansa bu şirkəti mənə atam hədiyə etmədi, mən qurdum. Lazım olsa bu, deyelim ki, Palmali yoxdur, bugün yenidən bunu qurub bu yerlərə getirə biləcəyimə inanıram. Mal qayb etdim, mənə təsir etmədi. Mənə təsir edən bir əzab çəkən insanlar, özəlliklə mənim gəmicilərimin heç birinin günahı yox idi. Məni içəri aldılar, onlar pis günlər keçirdi, şirkətdəkilər pis günlər keçirdi. Onların hamısından buradan üzr diləyirəm. Çünki onların heç birinin günahı yox idi. Ama Yüce Rabbim Allah bir şeyin olmasını dilerse onu hiçbir şey engelleyemez. O zorlu günler artık geride kaldı. Hayat bir sınav, kötü bir sınav geçirdi. Ama o sınavı kendisi bir gelişim olarak düşünüyor. Çünkü sabretti. Bundan sonra Allah onun yolunu açık eder inşallah. Rızkını bereketle eder inşallah. Yardımlarını da çok eyler inşallah. Yani çok hırslı bir insan. Bu ilişkileri çok iyi değerlendirmesi, fırsatları görmesi, ileride ne o işler olabilir. İnsanlara değer veriyor. Dostluğu çok önemli. Dostluğunu hiçbir zaman satmıyor. Budur Mübariz Qurbanoğlunu fərqləndirən cəhət. O heç vaxt, heç bir halda dostlarını satmır. Çünki satqınlıq kapitanın mənəviyyatına tamamilə ziddir. Aytan xanım Mübariz Qurbanoğlunun köməkçisidir. Deyir, Mübariz bəy işində çox intizamlıdır və sayğını sevdiyi qədər nizam intizamı da sevər. İş görüşmələri və bütün digər məsələlərlə bağlı qonaqlar gələndə onları Aytan xanım qarşılayır və Mübariz bəyin otağında müşahid edir. Gördüyü, şahid olduğu odur ki,
şehit aileleri ve gazilerle görüşlerde Mübariz Qurbanoğlu tamam farklı ehvala düşür. Onlara karşı çok hassastı. Çok hassastı. Yani normal iş görüşmelerine karşı tutumu çok farklı. O Mübariz Bey çok farklı. Şehit ailelerinin karşısında asla. Yani çok farklı bir tutum var. Orada bir duygusal yoğunluk olur. Yani o yoğunluğu o kapıdan içeri aldığı anda zaten hissedirsiniz onu. Yani çok farklı bir hislerdi. Yani farklı bir abu hava yaranır orada Mübariz Bey'de. Onun gözlerine bakanda da görürsünüz, danışanda da görürsünüz. Onlara borçlu olduğunu o şehit ailelerine hemen hiss olunur. Mübariz Məsimov değerli bir insandı. Ben orada onun hele iç vətənpərverliği ofiste içeri girəndə onu aşağı hissedə bizim de Uli Heydərimizin önlerinde şekli prezidentimizin Türkiye'nin mesela başbakanı Recep Tayyip Erdoğan Atatürk'ün yani orada gayetim şey dedim siz bir Azerbaycanlı kimin Azerbaycanlısınız Türk vətəndaşı kimində Türksüz. Hayatı boyu heç kəs şəhid arzusunu yerinə yetirə bilməz. Bu dünyada elə bir insan yoxdur ki, şəhidlərin arzusunu yerinə yetirsin. Onu Mübariz bəy həyata keçirdi. Allah yolumuzu açıq eləsin. Mən hər gəmimə verdiyim şəhid adını qurur duyuram. Çünki mənə qismət olmadı savaşa qatılmağa. Sevə-sevə qatılırdım. Sevə-sevə erməni qıdalarından vururdum. Qismət olmadı. Ancaq Allah mənə bir imkan verdi ki, bu şəhidlərin adını yaşatmaq. Onu yaşadıram. Qayıdıb düşəndə dedilər ki, məsafələr aralıdır, ananın ayağı boşluğa gedər, bunun qolundan tutay. Mən orada bir söz işlətdim. Dedim, heç kəs tutmasın mən qolundan, xahiş edirəm. Mən bir qolumdan Mübariz tutub, bir qolumdan Polad tutub. Onlar məni qaldırdı yuxarı, indi də düşürəcəklər. Mübarizə bir Azərbaycan oğlu olduğuna görə, bir təmiz ürəkli, təmiz qəlbli oğlan olduğuna görə öz canımı da qurban verirəm. Mən Polad Həşimovun anası Polad Həşimovu itirib, məyus olmuram. Qürurla bu sözü deyirəm və qürurlanıram ki, büyüm mənim oğlum bütün sularda gəzir, bütün xarici dövlətlərdə gəzir. Qürurla deyirəm, qürurla gəzirəm, qürurla har oldu gedirəm ki, mən Poladın anasıyam və Mübariz kimdə bir oğlun anasıyam. Allah heç kimə evladından uzun yaşamağa qismət etməsin. Allah heç kimi evlad acısıyla sınamasın. Qurur duyuram, çünki büyünəcən gördüyüm şəhid anaları qururlular. Yavrularının, balalarının cənnətdə olduğunu bilirlər, şəhiddirlər. Bir vətən, topraq haqqına şəhid olmaq zaten Allah qatında cənnətlikdir insan deyirik. Yavruları cənnətdədir. Anaları görəndə həm kövrəlirəm, həm qurur duyuram. Azərbaycan qadınları nasıl, necə güclü olduqlarını. Ən azından balaları kimi qururlular. Hamısı büyünəcən gördüyüm sinələrində balalarının rəsmi. Qurur duyaraq şax durub, yəni gerçək bir qəhrəman, gerçək bir şəhid, gerçək bir əskər analarını görürəm qarşımda. Günlərin birində Mübariz Məsimovun sosial şəbəkədəki hesabında belə bir video izlədik. Mənim adımda olan gəmini Qarabağ şəhidlərinin adına vermək istəyirəm. Allah onların ruhları şad eləsin, yerləri cənnət eləsin. Allah amin. Rəhmət eləsinlər, qəni qəni. Mübariz bəy yazırdı. Mənim anam
9 uşaq büyütmüş atamın halal çörəyini yiyən, gecəsini gündüzünə qatan bir Azərbaycanlı xanımdır. Məni yanına çağırıb bir xahişim var dedi. Gəmlərə şəhidlərin adını qoyandan telefonu susmur. Qohum qardaş, tanımadığın insanlar hərə bir xahiş edir. Oğlumuzun adına gəmi verin. Və anam da belə bir xahiş etdi. Mənim adımı daşıyan gəminin adını Qarabağ şəhidlər qoy. Bütün şəhidlərin adına həsr et. Mən də anamın xahişini yerə salmayıb, anamın adını daşıyan Zümrüd ana gəmisinin adını dəyişib 1992, 94 və 2000-ci il şəhidlərin adlarına ithaf edirəm. Belə bir tərbiyənin sahibi, belə bir ənənənin davamçısıdır Kapitan Mübariz Qurbanoğlu. O bizə borclu deyil. Biz nə qədər də şəhid anası olsan, əgər o mənim oğlumun adını yaşadırsa, mənim oğlumun adı dünyaya gəzirsə, mən bir şəhid anası kimi mən ona borcluyam. Mən Allahdan həmişə arzu eləmişəm. Allah onun işləri həmişə uğurlu olsun, onun işi. O həmişə ucalsın, o qədər bu xalqa yaxşılıq eləyir. O qədər neçə şəhid anasının ürəyi şad olub, o elə onun üçün böyük bir sababdır. Tanrı tərəfindən həmişə onun üzü gülsün, həmişə onun işləri uğurlu olsun, həmişə də ucalsın. Qazilərə qucaq açaraq onlara qəlbinin istisini ötürəndir Kapitan Mənsimov. Yeganə niyyəti, mehramı və məqsədi var. Dövlətinə, xalqına və vətəninə xidmət etmək. Mübariz Mənsimov qaziləri qəbul etdi. Onlara ürək-dirək verdi. Qalibiyyət münasibətinə onları təbrik etdi. Azərbaycanın yenilməz olduğunu, Azərbaycanın dövlət başçısının yenilməz olduğunu, mübariz olduğunu, savadlı olduğunu onların yanında qeyd elədi. Bu, mənim tanıdığım vətənimin daha da dərinliklərini mənə tanıtmaq oldu. Mübariz Mənsimov Prezident İlham Əliyevin sözlərini xatırladır. Biz bugünü bizim qəhrəman hərbçilərimizə borcluyuq. Azərbaycan xalqına borcluyuq. Xalq birləşdi, xalq həmrəylik göstərdi, bir yumruq kimi birləşdi və bu qələbəni Azərbaycan xalqı qazandı. Onların hamısının önündə baş əyirəm. Sadəcə mən deyil, bütün Azərbaycan xalqı, dünyada olan bütün azərbaycanlılar, hamısı bu şəhidlərin analarının qabağında baş əyməli lazım. Sadəcə onlar deyil, qazilərimizin də. Çünki çox qazilərimiz var, çox yaralı qazilərimiz var. Yəni 20 yaşını doldurmamış belə bacaqlarını, qollarını qayb etmiş gənc qazilərimiz var. Azərbaycan xalqı bunları əllərində gəzdirməsi lazım. Bunlara hizmət etməsi lazım. Çünki bu torpağı onlar aldılar. Və hər zaman Azərbaycanlıdır Kapitan Mübariz Qurbanoğlu Mənsimov. Ona böyük uğurlar arzulayardım. Çox sağ olsun ki, o var. Mərd olandı, gözəl olandı, gözəl insandı. Həmişə necə var, elə də qalsın, öz işini davam edər. Elə insanlar lazımdır, cəmiyyətə lazımdır, Türk dünyasına lazımdır, elimizə, babamıza lazımdır. Mən fəxr eləyirəm ki, elə bir insanlarımız var. Ulu Öndərin bizə yadigar qalan bir cümləsi var. Mən fəxr edirəm ki, Azərbaycanlıyam. Bütün bunları edən bizim fəxr etdiyimiz Azərbaycanlı Mübariz Mənsimovdur. O belə də etməlidir. Biz fəxr edirik ki, o Azərbaycanlıdır. Ancaq biz yolumuza davam edirik. Palmali ilk 5-də deyil, dünyanın birincisi olanacaq bu yolda davam edəcək. Mübariz Mənsimov
Ona 21. əsrin Zeynal Abdini deyirlər. Ancaq o məndə öyrən. Xeyriyyəçiliyi ilə vətəninə xidmət edən. Hər insanın mutlaka həyatda bir hədəfi olması lazım. Hər addımında vətəninin adını yaşadan. Bundan sonra mən yaşadığım müddətcə Palmalinin gəmiləri ancaq şəhid adları daşıyacaq. Gəncləri vətəninin sevdalısı olmağa çağıran. Bizim gələcəyimiz eğitimdir. Mübariz Mənsimov, Vətən aşiqi, Mübariz Zirvəsi sənədli filminin 3-cü hissəsində, sentyabrın 2-sində, saat 19:00'da.